Roman Abramovich dünyanın ən zəngin klub sahibləri siyahısındakı yerini itirib. Buna səbəb ona qarşı tətbiq olunan sanksiyalardır. Son xəbərlərə görə Abramovic'in sərvəti 15 milyard dollardan 6.9 milyarda qədər azalıb. Hazırda funksioner Rusiya'nın ən zəngin iş adamları arasında 17-ci yerdədir. Xatırlada ki, Abramovic Rusiya Federasiyasının prezidenti Vladimir Putinlə əlaqələrə görə Böyük Britaniya hökumətinin ağır sanksiyalarına məruz qalıb. Chelsea-nin idarə etməsindən kənara çıxdırılan 55 yaşlı funksionerə ölkədə yaşamaq da qadağan olunub. Hazırda klubun satılması ilə bağlı proses davam edir, lakin Rusiyalı iş adamı satışdan gəlir əldə etməyəcək. Əlavədə ki, Roman Abramovits bir müddət əvvəl İstanbul şəhərində Rusiya və Ukrayna nümayəndə heyətlərinin görüşündə iştirak edib. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskovun sözlərinə görə Moskva və Kiyev arasında bununla bağlı razılıq əldə olunub.